Мартинов. Мина през Стефан Велков, Ерик Кучански. Сега се бори с Емил Мартинов и загуби. Qara aldadıcı hərəkət, iki oyunçunun arasından çıxmaq istədi, çıxa bilmədi. Martinov topu ondan qaydanır. Emil Martinov. Evet, oyuncu çok aşağıladı.
Aman önəli verici olması da futbolçunun burada təsir. Uzaqdan zərbəsi Milanoviç, İvanoviç bu zərbənin qarşısını alır. Martinov. Sol cünatına ağabalar Ramazanov. Ramazanov qapır. Emir Martinov. Bu dəfə sağ cünatdan çox duman ki, ucunu duracaq. Xeyir, yenidən sol cünata topu. Bu dəfə Kemal Qurbanov göndərir Martinov. Çox dəqiq ötürmə alındı. Bilmədi. Martinov. Qayda pozulur. Pardı. Koçuk. Martinov. Hücuma çıkmağa çalışırlar. Emil Martinov'un istediği kimi rəqib oyuncuya yox, məhz Bolqarıstanı. Он соперник на лимит позволявата да клуба в половината на Славия. Дистанция. Страни от вратата.